Peyğəmbər özündən də əmin idi, yolundan da əmin idi. O ki, deyirlər, Peyğəmbərin ləqəbi əmindir. Tək buna görə deyil ki, Peyğəmbərə məsələn pul verirsən, verdiyin qədədə qaytarır. Əmanətdardır. Peyğəmbər özündən əmindir. Öz getdiyi yoldan əmindir. 3-5 dənə şək şübhə ilə, vəsvəsə ilə şəkkə düşmür. Sabit qədəmdir. Niyə? Çünki getdiyi yoldan əmindir Peyğəmbər. Özündən əmin olmasan, yolundan əmin olmasan, səni təhqir eləyənlər üçün dua eləyə bilməzsən. Mümkün deyil. İçindən gəlməz. Bəlkə cəmiyyət içində riyakarcasını eləyə bilərsən, amma içində əziyyət çəkərsən. Əgər sən tənədən narahat olsan, demək getdiyin yoldan yola inamın yoxdur. Belə bu insaniyyət bunu göstərirdi insanlar. İnsanlar bununla gəliblər. İnsaniyyət göstərirdi, insan olmaq istəyirdilər. İnsan olmağa aşiq olurdular. İnsan fikirləşəndə belə deyirsən, ilahi, necə böyük nemət olub kimlərin əlində ki, bununla bir yerdə yaşayıblar.